Etnik bəlocluların yaşadığı Sistan və Bəloçistan əyalətinin mərkəzi Zahidan şəhəri Sepax polis və hərbi qüvvələr tərəfindən mühasirəyə alınıb. Bu barədə bəloç fəalları kampaniyası məlumat yayıb. Fəallar bildirirlər ki, şəhər küçələrinə zirehli texnika cəlb edilib. Məkkə məscidindən gedən yollar bağlanıb. Bir sıra binaların üstündə snayperlər yerləşdirilib. Keçilməsi ehtimal edilən aksiya ötən ilin sentyabr ayının 30-unda Zahidan şəhərində baş verən və qanlı cümə kimi tanınan etirazçı bəloçluların öldürülməsinin il dönümü ilə əlaqəlidir. Qeyd edək ki, 30 sentyabr 2022-ci ilin cümə günündə bəluclular polis komandirinin 15 yaşlı qıza təcavüz etməsinə və cəzasız qalmasına görə etiraz aksiyası keçiriblər. Hökumət məmurlarının atəşi nəticəsində 12 uşaq olmaqla 103 nəfər ölüb, 300 nəfər isə yaralanıb.